getir onu. Axır ki. Mənim balam açdı, ay çaman. Mənim balam açdı, ay Azərbaycan xalqı. Mənim balam açdı, ay Azərbaycan xalqı. Mənim balam açdı, mənim balam açdı. 50 gündür mənim balam açdı. Mənim balam kim o biri balalar açdı. Buralar götürməsin, açdılar bunlar. Açından ölürlər bunlar. Açdılar, açdılar. Təqsirləndən axır ki 50 gündür arzu aksiyasını davam etdirirlər. Tam adını tertip edilmiştir. İki ildən sonra axır ki Sabu Hüseynov Turan adlı şəxsin axtarışına qərar verdi. Bu insanlar, bu biz özümüz şəxsi olaraq, biz özümüz şəxsi olaraq Turan'ın ifadını tapmışım, Turan'ın tapmışım. Ama hüquq mühafizə orqanları hələ Turan'ın yerini tapa bilmirlər. Kimdir? Kimdir? Tapa bilmirlər. Özlər tanıyır. Niye verirsen bile de şekilin ne ki? Balam şekilin. Balam şekilin ölür. Balam şekilin. Balam kankarlan kutarım. Bestirim, bestirim, bestirim. Lazım olan içine Detin Han'ın içine saldırdı. Detin Han'ın içine saldığını vekiller vesadet kaldırır. Ki Tural adlı şahsi. Sen sanıksan bunun elinde bu cinayeti illedirsen. İndi sen bu cümrü tahmin getirir. Vekillere kaldırır. Bir icazə ver, gedin bir 15 dəqiqə, qız dayanın bir, dayan bir. 15 dəqiqə gedin, təsirin vəkillərimizdən alın. Etsin bəy, bugün iki məhkəmə prosesi barədə nə deyə bilərsiniz? Məhkəmə prosesi o məcburi gətirmə barədə qərar çıxartmışdır ki, şahidlər məcburi gətirilsin. Ancaq bu məcburi gətirmə ilə bağlı qərara polis cavab verməmiş, heç bir cavab yox idi. Məhkəmə qeyd elədi ki, onları gətirməkdən imtina edib və onların ifadələrini elan olunmuş hesab elədi. Daha sonra biz vəsadət qaldırdıq ki, cinayət içində adı Tural kimi keçən şəxs təxribatçılıq fəaliyyətinə həyata keçirən şəxsiyyəti müəyyən etmişik. O, Xaçmaz rayon sakindir və bununla bağlı məhkəmə sənədləri təqdim elədik. Daxili İşlər Nazirliyindən aldığımız qeydiyyatla bağlı sənədləri. Ancaq məhkəmə bizim bu vəsadətimizi təmin eləmədi və biz vəsadət qaldırdıq ki, həmin şəxsi güya ki, TTX axtarır. Heç olmasa bu barədə TTX-ə məlumat versin ki, həmin şəxs tapılıbdardır. Onunla bağlı da vəsadətimizi təmin eləmədi və təqsirləndən şəxslərin səhhəti çox pis idi. Biz vəsadət qaldırdıq ki, bu barələrindəki qətimkan tədbir, həbs qətimkan tədbir, ev tutaqlı qətimkan tədbirindən əvəz olunsun. Ancaq bu vəsadətimiz də təmin olunmadı. Məhkəmə istintaqı yekunlaşdı və dövlət təmsilçisinə söz verildi. O da çıxış üçün vaxt aldı. Bir həftə təxirə salındı məhkəmə. Elçin bəy, acıq aksiyası keçirilən məhbuslar kimlərdir və vəziyyətləri necədir? Mən orada müdafiə etdiyim şəxsin hər ikisi Həsənov Amin, Ədalət oğlu və Məmmədli Babək Rəşid oğlu azlıq aksiyası keçirdi. Cümlədən Samir Qurbanov azlıq aksiyası keçirdi. Vəziyyətləri çox pisdir və gecə sistem də vurulmasına baxmayaraq məhkəmədə də göstərilirdi ki, vəziyyətləri həddən artıq pis vəziyyətlərdir onların. Artıq neçə gündür davam edir acıq aksiyası? 50 gündür. Elə 50 günə yaxındır bəllədir. Çox sağ olun. Martın 2-sindən keçirdir, 49 gündür. Nəcibə xanım. Qoy məndə bir iki kəlmə deyim, ay qızım, mən deşdir. Babət Məmbətlinin anasıyam mən. Məhkəmədən çıxan oğlumu ölmüş vəziyyətdə görən, yarımcan verən alayam mən. Babək Məmbətlinin məni o dəfədə qaldırandan sonra ki, məhkəmələr belə olmaz, vəkilimizin çeyindən sonra başa düşdüm ki, Avropada beynəmli insan haqlarına, hüquqlarına ziddir. Qandalların içindəydik, dəmir elə o şirləri, pələkləri saldıq. Reşotqaların içində dindirirdilər bu 11 uşağı. Əlləri qandallıydı. Mən keçən dəfə sizin vasitənizdə yayandan sonra indi şişədən qəfəs qayırırlar. Şükür, çox xob, çox bərəkallar. Məhkəməmiz bir adım irəli getdi. İndi şüşədən qəfəs qayırdıq bunlara. İndi yenə qaldırdım. İndi əli bağlı qutustaqlarındır. Məhkəmə zalına əli bağlı girmək cinayətdir. Bu cinayəti biz gətirdik zaten əldən arxadan bağlı. Bu 11 uşaq onsuz da həm acdıq elan eləyiblər, həm acdılar. Bunları getdik, yenə əli qandallı düzdük. Əllərinin qandallı açmadı. Biz analar da saldı ki, biz gedək bu şeyə baxaq, bu cümləlim nəyə ölüm.
bu soyqırımına baxaq. Bu soyqırımına baxaq, bu gedəsinə baxaq. Dəqiqədə deyir, mənim vəkilimiz də dedi, Tural adlı şəxsdir, bunu sən dedin, xəsalıbsan bunların içində. Daş ittiham haqqından görünür ki, açıq aydın görünür. Bunu gəldi, Babək Bakıdan gedirmiş, gəlib bu Tural gəlib oturub bunun böyründə. Deyib, mən də din adamsam, mən də din adamıyam. Mən atam anam dində olduğuma görə məni şeylib nağıl danışıb bunların içində salıbsan. Sən dedin ki, yağını görünür, nağıl, nağıl, nağıl. Bundan sonra indi vəsatət qaldırır, hamımız qaldır, əvvəldən şeylər tələb eləyirlər. Siz niyə gətirmirsiniz bu Turalı? Turalı indi dedi, bizim vəkillər vəsatət hamısı bir ağızdan qaldırandan sonra haradasa bunlar dedilər ki, şeyləsin, danış. Nədir qızım, sual vermək istəyir. Övladlarınız konkret nədə ittiham olunur? Övladlarımız qızım, 11 uşaq ağır-ağır, belə bu cinayət məhkəməsinin adı kimi ağır-ağır cinayətlərdən terora yardım, İŞİD-ə yardım, İŞİD-ə iştirak eləmək, yeni qadağan olmuş kitabları da seyləmək, yaymaq. İndi biz sual veririz. Bu cür tutulan uşaqlar gecə saham məhkəmə tutulur. Bu gecə işdə tutulan üst deməkdən üçün hamı Babək bəy, siz də məhkəmə bağlıdır. Məmurlar ayında bilmirik ki, bunların yanından bir kədən ağlamaz. Şəxslər özlərini təqsirli bilmirlər. Mən Müstəfərin müdafiəyəm. Həm də şəxslər özlərini təqsirli bilmirlər. Və ya cinayət işinin onlara münasibətdə uğrama olduğunu və cinayət qeyd edilən, yəni onlara ittiham edilən cinayətlə hər hansı bir aidiyyatı olmadıqlarını bilmirlər. Cari situasiyada deməli müdafiə etdiyim şəxslərdən biri Qurbanov Samir azad edilməsi ilə ilgili. Onu bundan döndərməyə çalışsaq da adam şəxsi qərarını veribdir. Lakin görünən budur ki, penitensiar xidmətinin nəzarətində də özü də qeyd elədi ki, hər gün həkim gəlir, müayinə edilir və bu gün sistem köçürülübdür, məhkəmədə iştirak edilmişdir. Məhkəmə prosesi deməli istintaqı araşdırmanı yekunlaşdırdı və istintaqın yekunlaşdırması həm də təqsirləndirilən şəxslər istəyir ki, istintaq yekunlaşdırılsın. Nəticə itibarilə növbəti məhkəmə gələn həftə ikinci gün davam edəcək və prokurorun çıxışı ilə davam edəcək. Prokuror çıxış edəcək və ondan sonra vəkillərin çıxışı ilə davam edir və yəqin ki, 3 proses və yaxud da ki, 4 proses sonunda məhkəmə artıq yekunlaşacaq. Sizin müdafiə etdiyiniz şəxslər bir sübut ortaya qoyulubmu ittiham olunan cinayətlə bağlı? Bilirsiniz, o cinayət işi ilə bağlı əldə olunan müəyyən sübutlar var. Amma o sübutlar bu ittihamı, yəni xüsusilə ağır cinayətdə təqsirləndirmək üçün biz müdafiə tərəfi onu yetərli hesab eləmirik. Biz orada müəyyən məsələlərlə bağlı, ədəbiyyatla bağlı, müəyyən məsələlərlə bağlı məsələlər var. Amma o ədəbiyyatla bağlıdırsa bizi orada qeyd edilən cinayətlə təqsirləndirirlər. Amma qeyd edilən ittihamla təqsirləndirmək üçün yetərli sübutlar olmadığını düşünürük və məhkəmədə də müdafiəmiz ondan ibarətdir ki, məhkəmə nəticə itibarilə həmin sübutların yetərsizliyi nəticəsində şəxslərin təqsirli sübuta yetirilməyir. Qurbanov Samir özünə xəsarət yetirmişdi. Onunla bağlı vəziyyəti yaxşıdır. Xəsarətlər sağalıbdır. Xəsarətlər sağalıbdır. Xəsarətlər səhv olubdur. Özü də dedi ki, qaydasındadır. Xəsarətlərlə bağlı hər hansı bir özü də mənə bildirdi ki, tibbi deməli nəzarətə ehtiyac yoxdur. Bu normaldır. Səhhət onunla bağlı hər şey aradan qalxıb. Hazırda azlıqla bağlı narahatlıqı var. Bir aydan artıq azlıq edir. Onu da özü də qeyd edir ki, həkim nəzarətindədir. Hər gün həkim gəlir yoxsa. Sağ olun. Təşəkkür edirəm. Bir də bəzi gəlir. Azər İzzayev. Sonra Salman Vəliyev. Onları ailəli çək edərək. Sən buraxdın Rasiya Kulağı. Amma mənə bir əli gətiriz bunları burası. Orada göndərmişəm. Belə şey mi olar? İndi bunun pasportunu alın. Gömrükdə bir kağız alın ki, bunlar nədir, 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 nədir. Növbəti proses bir həftədən sonra qalır. Yəni prokurorun çıxışı ilə növbəti proses davam edəcək. Yəni, dövlət ittihamçısı növbəti prosesdə təqsirləndirən şəxslərə cəzalar istəyəcək.